Salamlar. Bugün sizlərə Portswigger platforması üzərində Command Injection lablarının həllərini göstərəcəm. Əvvəlcə Command Injection'ın nə olduğunu başa düşək və daha sonra isə keçək labların izahına. Command Injection web boşluqlardan biri kimi qəbul olunur və hansı ki buna Shell Injection da deyirlər bəzən. Həmin bu boşluq vasitəsilə biz sistemdəki input yerlərində backend'dəki kodu dəyişmədən, sadəcə backend'də yazılan kodun ardına öz komandlarımızı yeridərək, bir növ inject edərək serverdən məlumat almağa çalışırıq. Və alınan məlumat serverdən alındığına görə Command Injection boşluğu server side bir boşluq qəbul olunur. Eyni ilə demək SQL Injection'ın Blind SQL Injection növü olduğu kimi Command Injection'ın da iki növ var. Bunlardan birincisi verbose Command Injection, yəni adi Command Injection'dır. Hansı ki bunun detection mərhələsində biz yazanda nəticə bizə ekranda görsənir. Digəri isə blind Command Injection'dır. Burada isə serverdən bizə cavab gəlmir. Yəni biz onu daha doğrusu çıxdısını görə bilmirik, cavab gəlsə də. İndi bunların detection və exploitation mərhələlərinə baxacaq. Və əlavə olaraq da onu qeyd edə bilərik ki, Command Injection'ın qarşısını almaq üçün saytı develop edən developerlar input yerlərini düzgün sanitize eləməlidirlər. Yəni input sanitization və input validation hissələri düzgün olmalıdır. Müəyyən komandlar ki var, hansı ki sistemdən attacker'ın məlumat almaq məqsədi ilə yazdığı tək sətirlik komandlar var, hansı ki whoami-dir, pwd-dir və yaxud da ki ls-dir və yaxud da ki, nə bilim, cat etc passwd-nin də contentini gətirə bilər. Əgər düzdür, bu tək sətirlik bir nəticə qaytarmayacaq, amma bəzi hallarda qaytarır. Yəni bu kimi komandları sistem öz blacklist-inə salmalıdır. Yəni bu tipli komandların işlənməsinə icazə verməməlidir. Command Injection-ın qarşısını almaq üçün. Daha sonra məsələn PHP backend-i PHP ilə yazılan saytlarda sistem daha sonra exec və pass-through funksiyalarından istifadə olunmamalıdır. Olunsa belə onlar doğru konfigurasiya olunmalıdır. Çünki Command Injection-a həssas olan 3 əsas funksiya bunlardır. Tamam, başlayaq. Demək, birinci labımız asandır, yəni özü də qeyd edilib simple case-dir. Sadəcə olaraq whoami-nin nəticəsini biz ekrana çıxartmalıyıq. Və bu arada sizə burada bəzi şeylərdən danışım. Məsələn, ümumiyyətlə Linux fundamental bilgilərindən bilirik ki, biz məsələn iki komandı birləşdirmək üçün biz müxtəlif simvollardan istifadə edirik. Bu simvollar nöqtəli vergül işarəsi və yaxud da pipe işarəsi, cüt pipe işarəsi ola bilər və yaxud da bu simvol ola bilər və yaxud da bunun cüt olanı, yəni and ola bilər və s. Yəni bu simvollar vasitəsilə biz iki komandı birləşdirə bilirik. Və məsələn deyək ki, bizdə sistemdə bir dənə input yeri var və orada hansısa bir sayta ping atılıb, düzdür? Mən istəyirəm ki, bu ping komandının ardına öz sistemdən almaq istədiyim nəticəni gətirən bir komand yazım. Bunun üçün ya nöqtəli vergül işarəsi qoya bilərəm bu formada, ya da dediyim bayaq pipe işarəsi məsələn qoyub yaza bilərəm. Məsələn, mən nöqtəli vergül qoyandan sonra whoami yazanda gördüyünüz kimi bu rəngi göyərir. Yəni bunu komand kimi qəbul edir və enter vuranda birinci 1111-ə ping gedəcək və daha sonra da whoami-nin çıxdısı mənə ekranda görsənəcək root deyə. İndi təbii ki, bunu komand kimi işlətməyin başqa yolları da var. Məsələn, mən bunu deyək, bizdən əgər input dırnaqçığın içində alınarsa, yəni bu formada alınarsa, deyək ki, bu formada alınır. Biz bu IP-yə bu formada ping göndərəndə yenə ping gedəcək. Amma eyni ilə bu komandda dırnaqçığın içində nöqtəli vergüldən sonra whoami yazdıqda burada whoami komand kimi tanımayacaq. Bunu komand kimi tanıması üçün məsələn müəyyən payloadlardan istifadə edirik. Bu nöqtəli vergüldən qabaq bir dənə dırnaq bağlayırıq. Hansı ki bu burada açdığımız dırnağı bağlamaq üçün istifadə olunur. Bir dənə də sonuna dırnaq qoyuruq ki payloadumuz normal işləsin. Və yenə gördüyümüz kimi komand göyərdi, yəni işləyəcək. Enter basanda yenə də birinci olaraq gördüyümüz kimi ping gedir və daha sonra da whoami-nin cavabı bizə qaytarılır. Və yaxud da müəyyən payloadlar var. Bunu GitHub səhifəsində paylaşıblar. Məsələn, whoami qeyd elədiyi ki, sistem tərəfindən bloklana bilər. Onda belə bir şey istifadə etmək olar. Məsələn, hər bir hərfinin arasına bu formada bir işarə qoymaq olar. Whoami yazacaqdıq. Whoami. Daha doğrusu belə deyildi də. Tərs slash qoymaq olar, məsələn. Tərs slashla işləməli idi.
Burada cüt slash koyduq. Bir dəqiqə. Who. Bəli, bu formada da who am I-ın cavabı çıxır. Və yaxud da biz komand işarəsini, daha doğrusu komandı yazmaq üçün bayaq yuxarıda qeyd etdiyimiz bu pingin yerinə elə birbaşa bu formada da yaza bilərdik. Yəni bu dırnaqçıqlar filan olmasaydı, sadəcə bu hissə olsaydı bu formada. Mən bunun qabağına dollar işarəsi atıb mötərizə açaram və bir də dırnaqçıq filan açmadan bunu sistem tərəfindən komand kimi tanınmasına səbəb olaram. Gördüyümüz kimi bizim əsas istəyimiz who am I-ın cavabının qayıtmalı və qayıtdı root formasında. Yəni bu tipli bir çox payloadlar, kitab səhifəsi var, orada qeyd olunub. Yəni burada command injection payloads deyə yazsanız hamısı çıxacaq. Payloads all the things-də var. Müəyyən belə deyək, payloadlar var burada. Bypass metodları var və s. Məsələn, gördüyümüz kimi bayaq dediyimiz funksiya, sistem funksiyası heç bir doğrulama olmadan get request ilə URL hissəsində IP gedir və ona görə də bu command injection-a qarşı həssasdır. Dediyimiz həmin o simvollar qeyd edir burada. Daha sonra müəyyən bypass metodlarından danışır. Məsələn, cat et-ni belə yazır. Tutaq ki, tərs slash düz slash formasında yazır. Bəzilərində slashları URL encode edir. Burada məsələn who am I sistem tərəfindən tanınsın deyə müəyyən versiyalarda yazır və s. və s. İndi birinci labımızda elə birbaşa who am I işlətməyə çalışacaq. Amma ilk olaraq biz command injection-ın harda olduğunu tapmalıyıq və command injection veb-saytda input yerlərində ola bilər ancaq. Input yerlərində. Biz indi burp-ı açaq. Saytımız da açılsın. Əslində burada qeyd edir. Yəni labın description-ında command injection-ın product və store ID hissəsində olduğunu qeyd edir özü. Tamam. İndi Foxy Proxy-ni aktivləşdirək və başlayaq. Deyir ki, check store hissəsində. Məsələn, bunun hansısa bir obyektin üzərinə gəlib view details eləyirəm və belə etdikdən sonra ən aşağıda məsələn müəyyən şəhərlər var. London, Paris, Milan deyə və check stock bölməsi var. Check stock edək. 62 dənə unit qaytarır. Burp suite-də olan requestimiz budur. Product stock var, bir də başqa hansı var, bir də product ID var. Bizə lazım olan budur. Çünki bu bizdən product ID və store ID deyilən inputlar alır və bunu serverə göndərir. Bunu olduğu kimi send edəndə bizə təbii ki 200 OK kodu qaytarır. Mən indi bunun hansı hissəsinin command injection-a qarşı vulnerable olduğunu tapmalıyam, amma əslində burada ikisi də vulnerable-dır. Məsələn, mən birinci hissəni burada. Hətta istəyirsinizsə magnifier açım daha yaxşı görsənsin. Tamam. Mən burada birinci hissədə məsələn nöqtəli vergül işarəsi nöqtəli vergül işarəsi qoyandan sonra birbaşa who am I yazsam, yəni bu who am I birbaşa belə görək komand kimi tanıyacaqmı? Send edək. Gördüyünüz kimi əslində burada who am I-ın cavabı qayıtmadı tam olaraq. Düz bu Peter qayıtdı, əslində cavabımız Peter'dir, amma o onu qovluq kimi verdi də, yəni demək belə deyək. Və yaxud da bunu bu hissədə və bu dəfə məsələn send etsək, bu hissədə əslində bir şey qaytardı. Stock report.sh faylı deyir, tapımını qaytardı. Bununla hətta daha sonra send, çünki dediyimiz kimi command injection-da tapmaq idi və biz onu tapdıq. Ona görə də bu labımız avtomatik olaraq həll olmuş oldu. Keçirik növbəti laba. Bu labın description-da gördüyünüz kimi deyir ki, burada blind command injection var with time delays.
Demək, yəni blind olduğuna görə biz bunun çıxdısını ekranda görməyəcəyik. Amma blind command injection'ı detect eləmək üçün bizim iki dənə metodumuz var. Ya sistemi mürcü edə bilərik, hansı ki bunu biz sleep komandı ilə edirik. Yəni sistem bizə yazdığımız sleep komandasının nəticəsində len-get cavab verirsə, demək onda orada command injection ola bilər. Və yaxud da ki, demək NSLOOKUP-la və yaxud da curl-la serverə DNS sorğuları göndəririk və o DNS sorğularının cavablarına baxaraq biz orada command injection olduğunu detect edə bilərik. Və DNS sorğularının cavablarına baxmaq üçün də bizə kömək olacaq şey nədir burada deyim. Bizə kömək olacaq şey Bird Pro-dur bizdə hal-hazırda. Bird Pro-nun collaborator hissəsidir. Biz bunu get start eləyəndə buradan hansısa bir random domain verir bizə. Bunu copy to clipboard eləyib NSLOOKUP-da yazıb daha sonra pull now eləyəndə bura gələn DNS sorğuları görsənir və biz nəticələrimizi orada görəcəyik. Amma birinci labımız bununla əlaqəli deyil qeyd etdiyimiz kimi. Birinci lab time delay olduğuna görə deməli sleep komandası vasitəsilə olacaq. Gördüyümüz kimi 10 second delay deyir. Yəni sleep-lə 10 saniyə gecikdirməliyik sistemi. Gəlin əvvəlki requestləri silək və əvvəlcə görək command injection hansı bölmədədir. Demək, burada yenə view details olan obyektlər var. Məsələn, bunun hər hansısa birinə klik edək və nəsə biraz yavaş işləyir deyəsən. Tamam, açıldı. Amma burada bayaqki kimi check stock və s. yoxdur. Burada sadəcə return to list deyilən bir bölmə var. Orada qaydanda yenə bura qayıdır. Yəni xüsusi bir şey olmur. Amma submit feedback bölməsi var. Bizim command injection'ımız buradadır. Çünki sistem bu hissədə bizdən müəyyən inputlar alır. Açılsın, göstərəcəm. Name, email, subject kimi inputlar alır. Məsələn, name bunları əvvəldən doldurmuşduq, təzədən dolduraq. Subject və mesaja da yazaq salam məsələn. Və bunu submit edək. Submit oldu. Qaydırıq bura və requestlərdən feedback submit-ə baxırıq. Bunu göndərir repeater-a. Burada əslində 4 dənə input bölməsi olduğuna görə bunların 4-ündən hər hansısa biri vulnerable ola bilər. Biz onu özümüz manual olaraq yoxlamalıyıq. Necə? Birinci request-də olduğu kimi göndərəndə 200 OK kodu qaytaracaq. İndi gəlin bu requestə müəyyən düzəlişlər edək. Yenə magnifier açaq. Deməli, birinci mən bu CSRF tokeninə baxmayın. O avtomatik olaraq gələn bir şeydir. Bizim inputlarımız name, email, subject və mesaj hissələridir. Mən birinci name-dən sonra yoxlayıram. Yəni name-dən email arasında və bu hissədə command injection yoxlayacağam. Amma əvvəlcə bu DS işarəsini qoyuram ki, elə bil bu email hissəsini, yəni sağ tərəfi kommentə alsın, yəni oranı nəzərə almasın, bir növ ignore eləsin. İndi birləşdirmək üçün isə istəyəcəyim burada 10 saniyə gecikməklə çıxarsa, onda input hissəsindədir. Yox, elə olduğu kimi normal çıxırsa, demək onda bu hissədə deyil. Send etsək, yenə bu saniyə gözləyirik. Sadəcə biz düzgün yenə də couldn't save deyir. Gəlin indi nöqtə vergüllə yoxlayaq.
Bir ümid bəlkə olur. Deməli, error qaytardı. Gəlin bunun bir dənə kömək üçün həll bölməsinə baxaq. Daha yaxşı anlamaq üçün nəyi səhv edirik deyə. Gördüyümüz kimi payload olaraq double pipe istifadə edib və daha sonra müəyyən bir ping göndərib. Bizə o hissə lazım deyil zaten. Biz düz labana baxırıq. With time delays, bəli. Bu lab idi də baxdığımız. Aha. Biz də double pipe'dan istifadə edirik. Sadəcə sonuna da 2 dənə pipe işarəsi qoyub burada. Biz sadəcə DS işarəsi qoyurduq. Onu düzəltsək bəlkə. Bir dəqiqə. Bu hissəni təzədən silim. Tamam. Double pipe işarəsi, sleep on və bir daha double pipe. Demək, bu labda isə qeyd eləyir ki, who am I-ın cavabını bu dəfə spesifik bir qovluq qeyd eləyir. Yəni, bu qovluğa yazdırın deyir və bu da əslində blind command injection'dır without output redirection. Tamam, nə edirik? Yenə də əvvəlcə input bölməsini tapmalıyıq, daha sonra bunu yerinə yetirəcəyik. Deməli, baxaq görək. Bu hissəni təmizləyək və davam edək. Demək, yenə də burada sağ hissədə submit feedback bölməsi var. Bura klik eləsək.
Üzürlü sayın deyəsən hal-hazırda internet yaxşı işləmir. Təzədən girək. Çünki çox gec açır. Və Burp Suite-ə görə error verdi. Aha, açıldı. Bir dənə də özünə gəlsin sayt. Demək, eyni bölmə qarşılayır bizi submit feedback-da əslində. O ad, e-mail olaraq. Sadəcə açılmaq istəmir. Bir dəqiqə. Gəlin bunu bağlayaq. Disable edək. Təzədən girməyə çalışaq. Tamam. Biraz bu fırlanması düzəlsin. Bura ikon gəlsin. Favicon. Ondan sonra bu hissəyə basaq. Keçək görək alınacaqmı? Tamam. Gəldi bura. Submit feedback-a yenə də müəyyən parametrlərlə buraları dolduraq və burada yenə mesaj olaraq salam yazaq və daha doğrusu burada belirləməyəcək. Qeyd elədikdə description-ında Huawei-in cavabı var www image yazılmalıdır. Mən bunu yoxlamaq üçün baxın yenə Linux-un bilikləri bura bizim ağlımıza gəlir. Mən Huawei yaza bilərəm, Huawei və Huawei-in cavabını varın içində, www-ın içində, image-in içində hər hansısa bir fayla yazdırmaq üçün bu işarədən istifadə edirəm. Bunun cüt versiyonundan da istifadə edə bilərəm. Fərqləri ondan ibarətdir ki, cüt versiyonundan istifadə edəndə o faylın içində nəsə yazılıdırsa, onu silmir, üstünə yazır. Təkli olanda isə o içinə yazılanları silir və bizim indi yazdığımızı yenidən daxil edir. Mən tək olan versiyasını istifadə edəcəm. Varın içində, www-ın içində, image-in içində özümüzdən bir dənə, məsələn, fayl yaradaq. Məsələn, result.txt deyə. Amma mən bunu submit feedback eləyəndə və bunun nəticəsinə baxanda arxada cavab görsənməyəcək. Çünki bu Huawei belə yazanda komand kimi tanımır backend sistemi. Ona görə mən bunu belə yazmalıyam. Yəni Huawei-yi elə bil ki, bayaq qeyd etdiyimiz payload formasında yazsam, bu backend-də işləyə biləcək. Submit feedback edirəm. Tamam. İndi home hissəsinə qayıdaq. Yenidən hər hansı bir şəkil açmağa çalışaq. Buna ən yaxşısı biz bağlayaq. Çünki zaten bu hissədə bizə buna ehtiyacımız yoxdur. Sistem bəlkə də ona görə zəif işləyir. Tamam. Məsələn, bu şəkli view details edək. Bunun file name hissəsini gəlib silirəm və yazıram yaratdığımız txt-yə uyğun. Result.txt. Və gördüyümüz kimi Huawei-in cavabı qayıtdı və labımız həll oldu. Bu formada, yəni cavabı yazma olardı. Növbəti bizdə bu labdır. With out of band interaction. Yəni ki, burada bayaq qeyd etdiyim NS Lookup-dan və Burp Pro-nun Collaborator hissəsindən istifadə edərək o hissəyə DNS sorğusu göndərəcək və həmin sorğunun gedib getmədiyinə əsasən command injection detect edəcək. Sadəcə, yenə də payload düzgün seçilməlidir. Düzgün cavab almaq üçün.
Tamam, labımız açılsın. Biz de burada burp'i yeniden başladıq. Tamam, next start burp. Gəl yenə proxy HTTP history'yə və buradan Foxy proxy'ni aktivləşdirdik. Tamam. Yenə burada submit feedback bölməsi var. Bu hissəyə daxil olmalıyıq. Name hissəsinə, yenə məsələn, bunlar əvvəl yazdıqlarımız yazaq, fərqi yoxdur. Burada salam yazaq və submit feedback. Tamam. Gəlirik bura. Bu hissəni atırıq yenə repeater'a. Çox vaxtımız getməsin deyə deyirəm. Burada yenə command injection-a qarşı vulnerable olan hissə email bölməsidir. Yəni mən email bölməsinə gəlib lazım olan payloadu yazmalıyam ki, işləsin. Yenə məsələn sağ tərəf komment almaq üçün bura DS işarəsi qoyuram. Ondan əvvələ isə komandları birləşdirmək üçün bir dənə and işarəsi qoyub komandımı yazıram. Komandım nədir? Demək, ns lookup yazıram və daha sonra burp collaborator-a gəlib buradan bir dənə subdomain, domain yəni kopyalayıram və gəlib həmin domaini bura yapışdırıram. Bu formada. Bunu yapışdırdım. İndi bu hissəni yenə də hər ehtimala qarşı URL encode edək, send edək və 200 OK qayıtdı. Collaborator-da əgər pull now edəndə bura DNS sorğuları düşürsə, lab həll olunub deməkdir. Amma buraya heç nə düşmür. Demək onda nə isə səhv yazmışıq. Biz burada məsələn dəyişə bilərik, qeyd etdiyimiz kimi. Necə deyim? Həmin bu payload dəyişə bilərik, amma vaxtımız getməsin, elə görək hansı payloaddan istifadə edib. Yenə də double pipe'dan istifadə edib, ona görə bizdə alınmayıb. Gəlirəm burada sonuna da comment işarəsi üçün double pipe qoyuram və əvvəlinə də double pipe qoyub ikisinin arasında yazacaq komandımızı. Deməli ns lookup, daha sonra bayaq yeni birini kopyalayaq, copy to clipboard. İndi buraya yazaq. Tamam. Demək bu hissəni URL encode edək. Send. 200 OK qayıtdı. Pull now etsək. Gördüyümüz kimi DNS sorğuları düşdü və belə labımız həll oldu. Yəni burada sadəcə DNS sorğusu bizdən göndərməyi istəyir, amma növbəti labda, yəni bu labda həmin DNS sorğusu ilə who am I-ın cavabını qaytarmamızı istəyir. Onu da həll edək və videonu yekunlaşdıraq. Yəni əslində o da oxşardır. Sadəcə biz onun daxilində who am I-ın cavabını qaytarmalıyıq. Görək necə edə bilərik. Yəni biz sistemə həm ns lookup command kimi tanıtmalıyıq yazdığımız inputun davamında. Həm də ns lookup'ın içində who am I-ı. Yəni burp'ın collaborator-dan kopyaladığımız bu domainin subdomaini kimi biz who am I komandını yazmalıyıq ki, həmin bu DNS sorğularını burada görüntüləyəndə o who am I komand kimi tanısın və subdomainində elə bil ki, bizə onun cavabını qaytarsın. Yəni o məqsədlə. Yəni də bunları silək. Gələk bura. Submit feedback bölməsindədir yenə də. Yəni də email bölməsindədir. Sadəcə açılsaydı. Nəsə bu Foxy proxy aktiv olan vaxtı biraz gec işləyir. Amma bağlayanda saytı daha sürətli girir. Yəni belə bir şey olmurdu normalda. Niyəsə hal-hazırda məndə belə bir problem var. Ona görə də yəni lab demək olar gec açılır. Bunu bağlayaq hər ehtimal yenə də. Yenidən giriş edək. O hissəyə çatandan sonra yandırarıq ki, biz o qədər problem yaratmasın. Submit feedback.
Oradan aldığımız formayın cavabını da bura submit solution bölməsinə yazmalıyıq. Sadəcə açılmır lab. Çox təəssüf. Çox təəssüf, çox təəssüf. Biraz gözləyək. İzninizlə mən bir dənə buraları tam bağlayayım, təzədən açım. Ümumiyyətlə Firefox'u bağlayayım. Demək, yəni üzürlü sayın hal-hazırda açılmır və mən də videonun o qədər uzanmağını istəmirəm. Ona görə də məcbur dayandırmalıyam. Amma məntiqi, yəni dediyim kimidir. Bayaq yazdığımız, yəni indicə işlədiyimiz labda NSLOOKUP-dan sonra elə bil NSLOOKUP-ı dollar mötərizənin içində yazırıq və yaxud da yazmırıq. Əsas o whoami ilə yazmaq lazımdır. NSLOOKUP yazırıq. Dollar mötərizənin içərisində whoami nöqtə işarəsi qoyuruq ki, onu subdomain kimi tanısın. Ondan sonra da deməli burp-dan kopyaladığımızı yazırıq. Amma açıldı, elə indi göstərək. Problem deyil. Taba girək. Tam yüklənmir, ona görə bizdə gecikmə olur. Bu şəkillərin hamısı yüklənsə, biz submit feedback bölməsinə keçirəndə rahat keçirəcəyik. Sadəcə yüklənmir. Yüklənir, yəni vaxtımızı alacaq amma. Tamam, açıldı. Neyimə yenə də nəsə yazaq. Burada salam yazaq məsələn. Amma əvvəlcə bunu aktivləşək, yadımızdan çıxmasın. Yoxsa təzədən lazım olacaq yeni şeylər yazmaq. Tamam. Submit feedback edək. Tamam. Gəldi, düşdü bura. Bunu göndərək repeater'a yenə də. Birinci və senderəndə, yəni cavabımız olduğu kimi qayıdır. E-mail hissəsində yəqin ki, yenə pipe işarəsi olar deyə düşünürəm və ona görə də sonuna da 2 dənə pipe qoyaq. Əvvəlinə də 2 dənə pipe qoyaq və bunların arasında yazaq ns deməli lookup. Daha sonra dollar işarəsi qoyub və whoami onun içində yazacaq. Whoami command kimi tanısın deyə. Whoami, üzr sayın. Whoami və davamında whoami'dan sonra nöqtə işarəsi qoyub collaborator'dan kopyaladığımız həmin bu şey yazacaq. Domeni yazacaq. Bu hissəni yenə URL encode edək yenə. Tamam. Send edəndə bizdə yenə qaytardı və collaborator'da pull now desək
DNS sorğuları gəlmir, yenə də gəlmir. Yəqin ki, yenə payloadumuzu düzəltməliyik. Bura baxsaq, əslində düz yazmışıq, bəs niyə gəlmir? Hə, çünki who am I belə yazmalıyıq. Hər dəfə bir problem çıxır. Who am I-ı deməli, yeni birini kopyalayaq. Who am I-ı bu formada yox. Yəni, mötərizə ilə dollar işarəsinə ehtiyac yoxdur. Sadəcə olaraq onu, bax, bu işarənin daxilində yazıb, daha sonra həm də yeni birini kopyaladıq, onu da düzəldək. Sonra da səhv çıxmaz. Tamam. Send it say. Bu dəfə işləməlidir artıq. Pull now edək. Bəli, gəldi DNS sorğuları və DNS sorğularının tərkibində də bizim who am I-mızın cavabı çıxdı. Baxın, budur. Bunu kopyalayaq. Gələk bura. Buradan submit solution. Buraya yapışdırdıq və OK dedik. Beləliklə də labımız həll oldu. Belə bir videonun daha sonuna gəldik. Əgər bəyənsəniz bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.